13 Mart 2014. Həli. Hüseyin Derya. Gülməkdənsə Və Alişka Leyla. Sus. Sus, sus. Sus ha baba. Bəlkə də biz danışmalı deyilik. Amma yenə də susmaq da bilmirik. Ha? Yəni sus, yəni danışma. Yəni kim və harda, kim və necə soruşma. Nə qədər yaşayasan qanlar içində, Onların içində ya da ki maskalar içində. Özə maskalarla cırılmır ki cırılmır. Dəmirdən də bəkdi qırılmır ki qırılmır. Qırılan yalnız insan həyatı. Həyatımızla səhv salıbla zarafatı. Üzdə qardaş, əslində torpeda. Bir dənə mən bilmirəm, amma bilir o da ya da bu da. Günü gündən azaldıqca massa, Massa, günü gündən çoxaldıqca kassa. Kassa. Kimi arıqlayır, kimi kökəlir, kimi balacalaşır, kimi yekəlir. Bir də gördün deyəcəklər qus, qusmaq da istəmirsən onda dostum sus. Çox şeyi bilməkdənsə, yersiz gülməkdənsə, hər şeyi yeməkdənsə qus, qus, qus. Səhv yaşamaqdansa, avam olmaqdansa, boş danışmaqdansa sus, sus, sus. Mömin namaz kılır şeytan cildində. Quran gəzdirərək o hər zaman qəlbində. Nəfsində sanki cəhənnəm əzabı, qəm badəsində biz içdikcə ey şərabı. Üzdə Allah, ürəkdə əcir ki, bunu hər kəs, hər bir insan bilir ki. Yalanlar içində yoğrulduqca xəmirlər, oxunduqca hökmlər, verildikcə əmirlər. Dirilərək ölülər üçün ağladıq, öz alnımızla gedən Allaha yol bağladıq. Dedin Dərya, vaxtilə keyf elə. Bəsdir. Danışmaq olmur artıq mən də susuram. Hə? Sus, danışma bəsdir. Bilirsənmi danışan hansı kəsdi? Danışır, Danışır. amma yoxdur əməl. Yəni bu cür qoyulubdur təməl. Sus! Çox şeyi bilməkdənsə, yersiz gülməkdənsə, hər şeyi yeməkdənsə qus, qus, qus. Səhv yaşamaqdansa, avam olmaqdansa, boş danışmaqdansa sus, sus, sus. Həqiqəti əl açır millətə. Biz isə ələnənəni tutmuruq. Göz yumur yalan həqiqətə. Biz isə yalanla oturub dururuq. Ləzzət eləyir hər sözün əsası. Ləzzət eləyir uzun sözün qısası. Ləzzət edir hər sözün mənası. Sözü deyirik amma yoxdur faydası. Qaydası bilinmir dünyanın. Hansı istiqamətə fırlanacaq? Dünyası bilinmir insanın. Ya cənnətdə qalıb ya cəhənnəmdə yanacaq. Kimi dindirirsən deyir günahsızsan. Söylə görüm insan bəs kimdir günahkar? Hamı deyir ki yaxşı əməllərlə məşğulam. Bəs kimdir cənnətə salan tamaşa? Həqiqətimizin üzü bilinmir indi. Hamı deyir göydə mələk gəlmişəm. Bu mövzuda Alişka lider kimdir? Sadəcə Tanrı qulu həmişə demişəm. Səhv yaşamaqdansa, avam olmaqdansa, boş danışmaqdansa sus, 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 sus. Çox şeyi bilməkdənsə, yersiz gülməkdənsə, hər şeyi yeməkdənsə qus, qus, qus. Səhv yaşamaqdansa, avam olmaqdansa, boş danışmaqdansa sus, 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 sus. Çox şeyi bilməkdənsə, yersiz gülməkdənsə, hər şeyi yeməkdənsə qus, qus, qus. Səhv yaşamaqdansa, avam olmaqdansa, boş danışmaqdansa sus, sus.